Bugün Azərbaycanda turizm növləri içərisində ən prioriti sahələrdən biri də sağlamlıq turizmidir. Bununla bağlı Azərbaycanın böyük ənənələri olub. Bu sözlər müsahibəsində Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının rəhbəri Ruslan Quliyev deyib. Onun sözlərinə görə hazırda Azərbaycanda yerləşən sanatoriyalar əvvəllər də turistlər arasında çox populyar olub. Eyni zamanda sağlamlıq turizmi bütün mövsümlərdə turistlər arasında aktualdır. Sağlamlıq turizminin Respublikanın turizm imkanlarının genişləndirilməsi sayəsindəki rolundan bəhs edən qurum rəsmisi sağlamlıq turizminin üstünlüklərini vurğulayıb. Müxtəlif reyting agentliklərinin də açıqlamalarında Azərbaycan son zamanlar ilk üçlükdə, hətta birinci yerə də layiq görünür. Deməli, bu ona deməyə əsas verir ki, biz qarşıda yeni bir markalaşma siyasətini yürüdərək yeni innovativ tətbiqlərlə yeni bir sağlamlıq turizm destinasiyası kimi Azərbaycanı bir daha açmalıyıq. Və sağlamlıq turizmi Azərbaycan üçün eyni zamanda aktualdır ona görə ki, yəni bu 12 aya paylanmış bir turizm, yəni sezon anlayışı yoxdur. Müalicəyə gələn insan ilimiz 12 aya bu müalicədən istifadə edir. Digər dəniz istirahəti və yaxud digər işgüzar turizm faktorundan ona görə fərqlənir ki, gecələmə sayı burada minimal müalicəyə uyğun olaraq 12, 14, 18, 21 gün təşkil edir. Yəni, bu da iqtisadi baxımdan çox əhəmiyyətlidir. Qurum rəsmisi həmçinin qeyd edib ki, bütün turizm növlərində olduğu kimi, sağlamlıq turizminin özü də çox şaxəlidir və onun da müxtəlif növləri var. 2017-ci il fevral ayında Ümumdünya Sağlamlıq Turizm Təşkilatının Amman zirvə görüşündə sağlamlıq turizminin belə deyək, Amman deklarasiyasına görə 8 alt segmenti müəyyən olundu. Yəni sağlamlıq turizmi çox geniş bir məfhumdur. Bəziləri onu tibbi turizm kimi qələmə verir və s. Amma biz deyərdik ki, yəni burada bu sıralamada tibbi turizm, diş, dental turizm, kulinariya turizmi, bu sağlıqlı bəslənmə elementləri ilə olan turizm də daxildir bura. Sonra wellness spa, termal turizm, ondan sonra sosial əlçatan turizm və eyni zamanda 3-cü yaş qrupu turizmi də. Yəni siz görürsünüz ki, bu sahələrdə, sahələrin inkişafında, yəni Azərbaycanla bağlı bunu deyə bilərik ki, bütün bu alt segmentlər üzrə Azərbaycanda mümkün şərait var ki, bu turizm növünü inkişaf elətdirək və bizim gələcək fəaliyyətlərimizdə də İstər sanator kurort müəssisələr olsun, istər müxtəlif profilli klinikalar olsun, ümumiyyətlə, bugün ölkəyə bir turizm axını müşahidə olunur.